Azərbaycanın dahi şairlərindən biri olan İmadəddin Nəsiminin anadan olmasının 650 illik yubileyi ilə əlaqədar ölkə başçısı İlham Əliyevin müvafiq sərəncamına uyğun olaraq bu il Nəsimi ili elan olunub. Bununla əlaqədar respublikamızda silsilə tədbirlər və ədəbi-bədii gecələr keçirilir. Bu gecələrdən biri də Qafqaz Müsəlmanları İdarəsi və Buzovna Cümə Məscidinin təşkilatçılığı ilə Buzovna Əli Qədəmgahında keçirildi. Nəsimi, şeir, qəzəl aşıqlərinin toplaşdığı ədəbi-bədii gecə boyunca Nəsimi yaradıcılığına nəzər salındı, şairin şeirlərindən nümunələr səsləndirildi. Tədbiri giriş sözü ilə açan Hacı Soltan Əlizadə Nəsiminin işığına toplaşan şeir, qəzəl həvəskarlarını salamladı. Dəvət olunmuş qonaqlar Axund Hacı İlham, Professor Mail Yaqub, Hacı Şahin Həsənli, İlahiyyatçı Natiq Rəhimov, Filoloji üzrə fəlsəfə doktoru Firudin Qurbansoy, jurnalist Rahib Rəsulzadə və digər tədqiqatçılar və poeziya fədailəri tədbir boyunca dahi Nəsiminin həyatına və zəngin yaradıcılığına nəzər saldılar. Mövzu ətrafında geniş çıxışlar edərək müzakirələr apardılar. Nəsimi, şeir, qəzəl aşıqlərinin toplandığı ədəbi-bədii gecə Nəsimi sevərlərin təqdimatında şeir, qəzəl nümunələri ilə davam etdi. Qudrətindən əlbəyin gündə tamam oldu cəsər Nəsimi Könlümdə sənsən, səndən özgə nəsnə yox Həm təbirin bu dilində daim aydın Ya bayım, əhəyyət Kəbiri, rəhmasan, ya Muhammed Həbibi Ənbiyasan, ya Muhammed Sənin üçün cilvələndi küllü aləm Səbab-i müftədasən, ya Muhammed Seçilmişdir sənin üçün din İslam Olur ki, Müstəfasan, ya Muhammed Hər suci cigərdən çəkilən ahidə Allah var Hər suci cigərdən çəkilən ahidə Allah var Hər sinəyi pürqəndə sınıq xanədir, ya Hər qonçəri gülzar itkən, naləli bülbüllər Hər mürdələ ziba tufunan qanədir, ya bu Xəlqə qəlbin sirri neylər, əşbi əfqan aşikar Dilbərə qılmaq nə mümkün, dərdi tülhan aşikar Çox nəzərdən baxma pülhandır cəhənnəm, ey gözüm Aşıq üçün etmiş ol pülhanı hicran aşikar Gülzara məni zarim, canan gəlib getdi Bilməm niyə cananım, pülhanı gəlib getdi Dil gözlədi dildari, oldu ömrüm yari Bu həsrət ney tarih, hər an gəlib getdi Zülfü dili hüsnən təşirin, çoğdur mənəm mən Əli oturur, düz danışır, mən gələb ol Köllüm dedi, eşkidə, təkdanda çalışır Yox, yox dedi yarın, nə üçün zülfü haçaldı Döydü qapımı, qəmləri köllüm dedi, kirdi Səs gəldi sənə, handam olan gövdə cəfaldı Göz açdı nicarım yuxudan, mən dilə gəldim Yavra, bu necə fitnə, bu göz boşa qalqdır Əli bir dürrüdür ki, Kəbə olubdur sələfi Buna xəllad-ı cəhan, bəhş edib ali şərəfi Kəbədə açdı gözün, aləmi ol şir-i xuda Dərq edib nuru onun, hər yeri, hər bir tərəfi Sonda Buzovna Cümə Məscidinin axundu Hacı Soltan Əlizadə Nəsiminin işığına toplaşan bütün qonaqlara dərin minnətdarlıq bildirdi.